2019-cu ilin yanvar ayı ərzində Azərbaycanın ixracı 1,3 milyard dollar təşkil edib. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin ixrac icmalının 2019-cu ilin fevral ayında bu barədə məlumat verilir. Bu müddətdə qeyri-neft sektoru üzrə ixrac isə 138 milyon dollar olub. 2018-ci ilin müvafiq dövrü ilə müqayisədə 2019-cu ilin yanvar ayı ərzində qeyri-neft sektoru üzrə ixrac 15 milyon dollar və ya 12% artıb. Yanvar ayı ixracda əsas məhsulumuz xurma olub. Yəni birinci ən çox ixrac elədiyimiz məhsul xurma olubdur. 12,6 milyon ABŞ dolları dəyərində xurma ixrac eləmişik yanvar ayında və qeyri-neft sektoru üzrə malların siyahısına baxdıqda xurma liderlik edir siyahıya. Xurmadan sonra ikinci məhsulumuz isə 12 milyon ABŞ dolları dəyərində fındıq ləpəsidir və üçüncü yerdə mahlıc yağır. Daha sonra elektrik enerjisi, pomidor, qızıl və digər məhsullar ixracda öz yerini qoruyurlar və bu məhsulların bir çoxu üzrə ixracda artım müşahidə olunub. Belə ki, yanvar ayı ərzində fındıq ləpəsinin ixracında 33% biz artım müşahidə eləmişik. Bu mahlıc ixracında daha böyük rəqəmdir. Mahlıc ixracında 83%-lıq artım var. Həmçinin elektrik enerjisinin ixracına biz baxdıqda görürük ki, elektrik enerjisinin ixracı 4,3 dəfə artıbdır.